Moskvanın Azərbaycan icması Rusiya paytaxtında iftar süfrəsi təşkil edib. 28 may Respublika gününə həsr olunan mərasimdə Azərbaycan diasporunun Rusiya-Azərbaycanlı Gənclər Birliyinin nümayəndələri, ilahiyyatçılar və Moskvada fəaliyyət göstərən digər millətlərin təmsilçiləri iştirak ediblər. Moskvanın Azərbaycan icmasının rəhbəri Şamil Tağıyev qonaqlara Azərbaycan Xalq Cümhuriyyətinin yaranması və əldə etdiyi nailiyyətlər haqqında məlumat verib. Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının ölkəmiz və dünya üçün əlamətdar hadisə olduğunu bildirən soydaşımız Cümhuriyyətin müsəlman şərqində ilk demokratik respublika olduğunu xatırladı. Əhlibeyt cəmiyyətinin sədri Nizami Balıqlanov isə Ramazan ayının fəzilətlərindən danışıb, vətəni sevməyin imandan olduğunu deyib. Tədbir Azərbaycan mətbəxinin təamlarından ibarət iftar süfrəsi ilə başa çatıb. Şamil Tağıyev açıqlamasında Azərbaycan xalqının dininə, dövlətinə və millətinə bağlı olduğunu bildirib. Azərbaycandan kənarda yaşasaq da milli adət-ənənələrimizə sadiqik. Azərbaycan bayrağında İslamın təcəssümü olan rəng var. Ona görə də məhz Ramazan ayında bir araya toplaşaraq Respublika gününü qeyd etdik.